Hoş gördük sizleri. Fan Show Baku Düeti sizi salamlayır. Adım Kemal'dı, bu Reşat'tı. Şad olduk sizi görmeye Space kanalında. Biz gelmişiz için biraz ehval ruhiyemizi kaldıran ve yay olduğuna göre bilirsiniz ki bayırda çok istidir. Biz şimdi bir tane program maralı göstereceğiz ki siz serinleşeceksiniz. Çalışırız bunu maksimum sizin için el ediyor ki serinleşeceksiniz. Şovun adı Krio Show'du. Başlayalım onlar. Birinci eksperimentimizin adı... Ben onu adlandıran muasir üzerli. Can't stop addicted to the shindig. Chop top he says I'm gonna win big. Choose not to life of imitation. Just get closer to the reservation. Soup on the pistol that you pay for. This part the feeling that you stay for. In time I want to be your best friend. East side love is living on the west end. Not far from all you better come to. Don't buy another truth to some do. Növbəti eksperimentimiz adlanır Əjdahanın nəfəsi. Mənə çox maraqlıdır, icazə verin bir sual verin. Samirə, sən onun bazısın. Havuzda qoyun yavaş-yavaş çeydin. Çeydin, tez-tez. Alqış bir yax. Kalyan Parti. So smart she's leading me to ozone. Music the great community. Udmuna Çeyni. Buyurun. Çeyni. Aha. The gender of a generation. Mimikası görüldü. İnan yaxşı. Keçen növbəti eksperimentimizə. Heç səndən gözləməzdim. Növbəti eksperimentimiz üçün xanım lazım olacaq bizə. Növbəti eksperimentin adı anti-stresdir. Anti-stres. Əl çalın zəhmət olmaz, hədi həngi çalın. Rozanı kesildi, çaşqan çıxı. Rozanı, hə, kömək elə. Babelə. Biz isə sayırıq ona qədər. Aha, babıran. Aşağı, getdi sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Tak, so kaldırdık. İlə mətanət gülü ilə. Aha. İndi isə əsl anti-stres. Sol əlinizlə, Rəngiz xan. Butonu babələ sıxırsınız. Sol əlinlə. Ha, sıxın, sıxın, qorxmur. Sıxın. Alqışlayın. Anti-stres. Çox sağ olun. Rəşadla indi biz yarışacaq. Hansı rəngi seçirsən, Rəşad? Mən seçirəm. Hansı seçin? Rozumu seçin. Rozumu yaxşı. Rozumu yaxşı. İndi görək, kim tez şarı doldura bilər. Kim qalib gəldi? Yaşı. 1, 2, 3. İndi isə söz verdiyim kimi partlayış. Maralı partlayış olacaq, buludlar olacaq, laf çoxlu. Güman edirəm ki, xoşunuza gəldi dostlar. Biraz cana olsa da sərinli gətirdiysə. Fan Show Baku Düeti idi. Mənim adım Kemaldır. Rəşad. Sonda əgər heç kim qorxmursa Mayazotda, əgər bədəni də sərinləşmək istəyirsə, yaxınlaşa bilər, əllərini də sərinləşdə bilər. Müzik